Vakuum fotoelementinin katodunun materialı üçün elektronların çıxışı 6 elektron voltdur. Udulan fotonun tezliyi nü minimaldan 3 dəfə böyük olarsa, fotoelektronların kinetik enerjisini hesablayın. Sualı həll etmək üçün fotoeffekt üçün Einstein tənliyini yazaq. Y foton bərabər Y kinetik plus A çıxış. Sualın şərtində kinetik enerjini bizdən istəyir. Y kinetik buradan bərabərdir. Y foton minus A çıxışa. Təbii ki, fotonun enerjisinin yerinə H nü, çıxışının yerinə isə H nü minimal yazmaq olar. Diqqət ediriksə, yazılır ki, fotonun tezliyi nü minimaldan 3 dəfə böyükdür. Fotonun tezliyi nü minimaldan 3 dəfə böyüdürsə, o zaman yazmaq olar. Onda nü'nün yerinə 3 nü minimalı qoyduğumuz zaman alınacaq 3 H nü minimal çıxılsın H nü minimal. Bu da bizə 2 H nü minimal qiymətini vermiş olar. H nü minimal bizdə çıxış işini bildirdiyi üçün çıxış işini də bizə 6 elektron volt olaraq verirlər. Onda 2 vurulsun 6, yəni sualın doğru cavabı 12 elektron volt edər. Sağ olun, gələn izahlarda görüşərik.